Hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər. Deməli, Təhsil Nazirliyinin paylaşdığı MİQ suallarının həllərini sizlərə bölüşmək istəyirəm. Birinci sual, aralarındakı məsafə 240 metr olan iki məntəqəni qayıq çay axını boyunca 20 saniyə müddətə qət etmişdir. Qayıq suya nəzərən həmin sürətlə bu məsafəni axının əksinə neçə saniyə qət edər? Qayığın bütün hərəkət müddətində suya nəzərən sürəti 10 metr böl saniyə olmuşdur. Deməli, bizim iki dənə məntəqəmiz var. Birinci məntəqə və ikinci məntəqə. Bu məntəqələr arasındakı məsafə, məntəqələr arasındakı məsafə 240 metrdir. Qayıq çay axını boyunca 20 saniyə müddətə qət edir. Deməli, birinci məntəqə, bura A məntəqəsi deyək, bura B məntəqəsi deyək. A'dan B'yə çayın da axması istiqamətdir. Bu istiqamətdə olsun və çay deyək buna. Bizim qayığımız V qayıq çay istiqamətində A'dan B'yə 20 saniyə müddətə gəlir. Onda yazırıq ki, eyni istiqamətdə getdiyi üçün V qayıq üstə gəlsin V çay bərabərdir. Bu sürət oldu, nisbi sürət. Bərabər məsafə bölünsün zaman. 240 bölünsün 20. Yəni, buradan da alırıq ki, 12 qayığın sürətini bizə bütün hərəkət müddətində suya nəzərən 10 metr böl saniyə verir. Yazırıq 10 üstə gəlinsin. V çay bərabərdir 12-yə. Buradan V çayı təyin edirik. V çay bərabərdir 2 metr bölünsün saniyə. Deməli, çayın sürətini tapandan sonra bu geriyə qayıdır. Şərtdə deyir ki, qayıq suya nəzərən həmin sürətlə bu məsafəni axının əksinə neçə saniyə qayıdır. Əksinə gedəndə təbii ki, qayığın sürətindən çıxırıq çayın sürətin. Bərabər eləyirik. Yenə eyni məsafəni qət eləyəcək, amma neçə saniyə bilmirik, T yazırıq. Və qayığın sürətini artıq biz bilirik, 10-dur. Çayın sürətində bilirik, 2-dir. Bərabərdir 240 bölünsün T-yə. Deməli, 8 bərabərdir 240 bölünsün T-yə. T bərabərdir. 24-ü 8-ə böləndə 3, 240 8-ə böləndə 30 saniyə. Doğru cavabımız C bəndi. Növbəti ikinci sual. Velosipedçi 1 saat ərzində 36 km böl saat sürətlə hərəkət edir. Bu zaman ərzində velosipedin diametri 1,2 metr olan təkəri neçə dəfə fırlanar? Deməli, biz təyin edək ki, bu 1 saat ərzində bu sürətlə nə qədər məsafə yol gedəcək? Deyirsiniz ki, S bərabərdir V vurulsun T. O da bərabərdir. V-miz 36-dır. Vurursunuz 1-ə eləyir 36 km. Deməli, bu 36 km məsafə qət elədi. Digər tərəfdən, diametri 1,2-dir. Təkər neçə dəfə fırlanar? Deyirsiniz ki, ümumi S məsafəsi, hansı ki 36 km-dir, o bərabərdir neçə dəfə bunun fırlanmağına, yəni 2 pi erə. N dəfə 2 pi erə bərabər olmalıdır. Digər tərəfdən bunu N vurulsun, pi D şəklində də yaza bilərik. İndi qiymətləri yerinə yazaq. 36 vur 10 üzəri 3, çünki kilometrdir, bərabərdir. N vurulsun, pi 3-dür, D-mizdəki 1,2-dir. Bura eləyir, N vurulsun 3,6, onda yazıram 36 vurulsun 10 üzəri mənfi 1. 36-lar hər tərəfdən ixtisar getdi, qaldı N bərabərdir 10 üzəri 4. 10 üzəri 4 doğru cavabımız B bəndir. Üçüncü sual. Sabit 200 Newton qüvvənin təsiri ilə kütləsi 40 kilogram olan cismin sürəti 3 metr böl saniyədən 8 metr böl saniyə qədər artmışdır. Bu müddətdə cisim qət etdiyi məsafəni təyin edin. İndi biz təzili təyin edək. A bərabərdir F əvəzləyici qüvvə bölünsün kütlə, o da bərabərdir 200 bölünsün, kütləmiz nə qədərdir? 40. Bu da eləyir 5 metr böl saniyənin kvadratı. 20-ni 4-ə böləndə 5. Və bizim S bərabərdir V kvadratı, çıx V0-ın kvadratı böl 2A düsturumuz var. Yerinə yazaq. S bərabərdir V kvadrat, yəni son sürətimiz 8-dir, kvadrat edir 64, çıx V0, başlanğı sürətimiz 3-dür, kvadratı eləyir 9, bölünsün 2A. A 5-dir, 2-yə vuranda 10 eləyir. 64-dən 9 çıxanda 55 eləyir. 55-i 10-a böləndə 5,5 metr məsafə. Doğru cavabımız A bəndi.
Dördüncü sual. Birinci subuq iplərdən asılmışdı. Birinci ipin gərilməsi 40 Newton olarsa, ikinci ipdəki tək gərilmə qüvvəsini hesablayın. Bunun üçün baxırıq ki, neçə bölgüdür? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Tən yarısı 5-dən, yəni 1, 2, 3, 4, 5. 5-dən aşağı bu P ağırlığı var. O ağırlıq olmadığı üçün gəlin elə buranı dayaq qəbul eləyək. Buranı dayaq qəbul eləyək. Onda bura nəzərən moment alaq. Bura nəzərən moment alanda T1 bu istiqamətdə, T2 isə bu istiqamətdə moment yaratmaq istəyəcək və yazırıq qüvvə vurulsun qolu, yəni T1 vurulsun dayağa qədər məsafə 1, 2, 3, 4 bərabərdir. T2 vurulsun dayağa qədər məsafə 2. Yəni, buradan da alırsınız ki, T1 vurulsun 2 bərabərdir T2-yə. Bizdən T2-ni soruşurdu. T2 də bərabərdir 40 vurulsun 2, yəni 80 Newton. Doğru cavabımız Üfüqə nəzərən 45 dərəcəli bucaq altında atılmış cismin uçuş müddəti 8 saniyədir. Cismin atılma anındakı sürətinin proyeksiyalarını hesablayın. Deməli, uçuş müddətinin düsturunu biz bilirik. Uçuş müddəti bərabərdir 2V0 sinus alfa bölünsün J-dir. V0 sinus alfada biz bilirik ki, 2 vur. V0 sinus alfada cismin başlanğıcdakı sürətinin Y oxu ilə proyeksiyasıdır. Yəni V0-Y bölünsün J-yə. 8 verir, yerinə yazırıq. 8 bərabərdir. 2 vurulsun V0-Y bölünsün J 10-dur. Oradan V0-Y üçün nə alırıq? 80-in 2-yə böləndə 40 metr bölünsün saniyə. Deməli, şərtdə də bizə bucağın 45 dərəcə olduğunu verir. Yəni, əgər bir cisim üfüqi səth üzərində 45 dərəcəli bucaqla atılırsa, bu bucaq 45 dərəcə olursa, deməli, onun həm rəngi dəyişək, onun həm x oxu üzərində proyeksiyası başlanacaq, həm də y oxu üzərində proyeksiyası bir-birinə nə olacaq? Bərabər olacaq. Bucaq 45 dərəcə olduğuna görə. Ona görə yazırıq ki, V0x də bərabərdir 40 metr bölünsün saniyə. Doğru cavabımız Y bəndi. Növbəti 6-cı sual. F qüvvəsinin təsiri altında üfüqi müstəvidə bərabər yerləşən hərəkət edən M kütləli cismə təsir edən sürtünmə qüvvəsi hansı ifadəyə təyin olunur? Biz bilirik ki, sürtünmə qüvvəsi F sürtünmə bərabərdir. M vurulsun N düsturla təyin olunur. Tez N-i oradan tapaq. N nədir? F qüvvəsi üfüqlə müəyyən bucaq əmələ gətirir. Tez bunu biz proyeksiyalara ayırmalıyıq. Bu F-in kosinus proyeksiyasıdır. Olacaq F vurulsun kosinus alfa, bu isə F vurulsun sinus alfa. F vurulsun sinus alfa. Bir də buna mərkəzdən aşağı nə təsir edir? Ağırlıq qüvvəsi təsir edir. Bir də yuxarıya doğru sətin reaksiya qüvvəsi. Y oxunda hərəkət olmadığına görə, hərəkət yalnız üfüqi müstəvidə olduğuna görə, ona görə yuxarı baxan qüvvələrin cəmi, aşağı baxan qüvvələrin cəminə. Yəni Y oxunda əvəzləyici qüvvə nə olacaq? 0 olacaq. Yəni yazırıq ki, N bərabərdir, MJ çıxılsın, F vurulsun, sinus, alfa. Və bu dəyəri aparıb yuxarıdan nəzərə alırıq. Onda bizim tənliyimiz oldu, mü vurulsun, reaksiya qüvvəsinin yerinə, MJ çıxılsın, F vurulsun, sinus, alfa. Doğru cavabımız C bəndi. Növbəti 7-ci sual. Mail müstəvinin səthinə paralel istiqamətdə şəkildəki kimi tətbiq olunmuş qüvvənin təsiri ilə hərəkət etdirilən cismin aldığı təzilin qiymətini hesablayın. Biz yekun olaraq biz təzilin düsturunu bilirik. Təzil nəyə bərabərdir? Əvəzləyici qüvvə bölünsün cismin kütləsi. Cismin kütləsi var, sadəcə əvəzləyici qüvvəni təyin etmək lazımdır. Bu cismə mərkəzindən aşağı ağırlıq qüvvəsi təsir edir və bu suallar miqlər üçün olduğu üçün də bu hissəni yazmıram, ağırlığı aşağı çəkmirəm, birbaşa proyeksiyalar yazacağım. Buna mərkəzindən aşağı təsir edir MJ kosinus alfa, bir də üfüqi istiqamətdə, yəni aşağıya doğru, sətə paralel aşağıya doğru təsir edir MJ sinus alfa. Bir də sürtünməli olduğu üçün aşağı doğru sürüşəndə buna əks tərəfə də nə təsir eləyəcək? Sürtünmə qüvvəsi təsir eləyəcək. Yəni buna bir reaksiya qüvvəsi yazaq N. Burada MJ kosinus alfanın funksiyası reaksiya qüvvəsi yaratmaqdır, yəni cismi səthə sıxmaqdır. MJ sinus alfanın funksiyası isə 24 Newtona kömək eləmək. Bunu aşağı daha da soğuq çəkməkdir. Deməli burada olacaq sürtünmə qüvvəsi ν N, o da bərabərdir ν N yerinə MJ kosinus alfa. İndi əvəzləyici qüvvəmizi tapaq.
Aşağı doğru 2 dənə qüvvə baxır. Yəni 24 üstə gəlinsin mg sinus alfa. Bundan çıxırıq yuxarı doğru baxan mu mg kosinus alfa. Alfanın da qiyməti 45 dərəcədir. İfadələri yerinə yazaq. 24 üstə gəlinsin mg kütləmiz 10-dur. Mg-si 100 eləyir. 100-ü də sinus 45 dərəcə 0-da 7 veriblər. Vuranda eləyir 70. Çıx, mü, yəni 0,2 vur, mg-si 100-dür, kosinus 45 dərəcədə 0,7. Yəni burada eləyir 14. 24-dən 14-ün çıxanda 10 eləyir, 70-lə cəmlənəndə 80 eləyir. Deməli, mənim əvəzləyici qüvvəm nə imiş? 80 newton imiş. Yəni burada yerinə yazaq, 80 bölünsün, kütləmiz 10-dur. 8 metr böl saniyənin kvadrat. Yəni doğru cavabımız Y bəndi idi. 8-ci sual. 40 metr böl saniyə sürətlə uçan mərmi partlayaraq kütlələri 4 kilogram və 6 kilogram olan 2 qəlpəyə ayrıldı. Böyük qəlpə 500 metr böl saniyə sürət alaraq uçuş istiqamətində hərəkətini davam etdirdi. Kiçik qəlpənin sürətini hesablayın. Bizdən istiqamət soruşmur, qəlpənin sürətini soruşur. Onda biz yaza bilərik ki, əvvəlki impuls, yəni 4 üstə gəlinsin 6, vurulsun 400 bərabərdir. Böyük qəlpə 500 metr böl saniyə sürətlə hərəkət edir. Onda böyük qəlpə 6-dır, 6 kilogramı vurursunuz 5-ə. Üstünə gəlirsiniz, 4 vurulsun və x. Oradan alırıq ki, bu eləyir 10 vurulsun 400 bərabərdir. 6 vur 5-i 30 yazacağım. Onda olacaq 30 vurulsun 100. Gəlin bunu elə yazaq. 30 vurulsun 100 yox. Keçirdəcəyik sol tərəfə. Onu yazaq ki, deməli, 3, 30. Elə yazaq. Elə yazaq. 30 vurulsun 100. 30 vurulsun 100. Üstə gəl. 4 və x. Burada 4000 var, burada 3000 var. Keçirdəndə sol tərəfə eləyir. Deməli, 1000 bərabərdir 4 vurulsun Vx-ə. Deməli, Vx-imiz nə imiş? 250 metr bölünsün saniyə. Doğru cavabımız A bəndi. Növbəti. H bərabərdir 20 metr hündürlükdən düşən 1 kilogram kütləli cismin yerə dəyən anda sürəti 18 metr bölünsün saniyə olmuşdur. Müqavimət qüvvəsinin işinin modulunu hesablayın. Deməli, başlanğıcda bizim nə enerjimiz var idi? Başlanğıcda bunun yalnız potensial enerjisi var idi. Yəni, həmin potensial enerji MGH nəyə sərf olunur? Havanın müqavimət qüvvəsini gördüyü işə, bir də üstə gəl yerə dəyən anda o kinetik enerjiyə malik olur ona. Oradan müqavimət qüvvəsini təyin eləyək. Müqavimət qüvvəsi bərabərdir. MGH çıxılsın kinetik enerji. Dəyərləri yerinə yazaq. MGH, yəni kütləsi 1 kilogramdır, MG-si eləyir 10, H da 20-dir, elədi 200. 200 çıxılsın kinetik enerji. Kinetik enerjini burada təyin eləyək. Y kinetik bərabərdir MV kvadrat bölünsün 2. Yəni kütləsi 1-dir, sürəti 18 kvadratı 324 eləyir, bölünsün 2-yə. Bu da eləyir 162. 162, bəli. 162 yazıq burada kinetik enerji ilə 162. Onda belə çıxır ki, bu 38 joul enerji olacaq. Yəni A bəndi. 10-cu sual. Uzunluğu 10 metr olan çəkisiz, uzanmayan ipdən asılmış harmonik rəqs edən cismin 5 tam rəqsinə sərf olunan zaman müddətini hesablayın. 1 tam rəqsinə sərf olunan zaman period olduğu üçün biz ilk öncə periodu təyin eləyək. 2 pi kök altında L bölünsün J. Dəyərləri yerinə yazaq. 2 vur 3 vur kök altında L 10-dur. Bölürsüz 10. Elədi 6 saniyə. Yəni bir tam dövrə 6 saniyə vaxt sərf olunursa, onda T bərabərdir 5 tam dövrə 5 vurulsun 6. Yəni 30 saniyə vaxt lazım olacaq. Bu da oldu bizim 10-cu sualımız. Növbəti sual 11.
bir mühitdən digərinə keçən mexaniki dalğada müəyyən anda zərrəciklərin yer dəyişməsinin məsafədən asılı qrafiki verilmişdir. Birinci mühitdə sürət 300 metr böl saniyədir. Birinci mühitdə deməli 300 metr bölünsün saniyə. İkinci mühitdə sürəti və tezliyi təyin edirik. Biz bilirik ki, bir mühitdən ikinci mühitə keçid eləyəndə dalğanın tezliyi dəyişmir, amma dalğa uzunluğu və sürət mütənasib olaraq, deməli, sındırma əmsalası olaraq dəyişir. İndi baxırıq, birinci halda dalğa uzunluğumuz nədir? Dalğa uzunluğu biz bilirik ki, rəqsin dalğanın bir period ərzində getdiyi məsafə dalğa uzunluğudur. Yəni, bunun dalğa uzunluğu, fikir verin, 1, 2, 3, 4 düşdü bura. Deməli, birinci halda lambda 1 bərabər 4-dür. İkinci halda 4 metr. İkinci halda dalğa uzunluğu nəyə bərabər? Məsələn, ixtiyari nöqtədən götürək, 6-dan götürək. Yenə bir period ərzində getdiyi məsafə 1, 2, 3, 4. 6-dan 8-ə gəldi. 6-dan 8-ə dalğa uzunluğu eləyir 2 metr. Yəni, lambda 2 bərabərdir 2 metr. Fikir verin. Biz bilirik ki, bir mühitdən digərinə keçən tezlik dəyişmir və lambda 1 bölünsün lambda 2 bərabərdir V1 bölünsün V2. Yəni, sürətlə dalğa uzunluğu düz mütənasib. Dalğa uzunluğu əvvəl 4 idi, sonra oldu 2. Necə dəyişdi? Dalğa uzunluğu 2 dəfə azaldı. Onda belə çıxır ki, sürət də 2 dəfə azalmalıdır. Yəni, əvvəl 300 idisə, indi nə olmalıdır? 300-dürsə, 2 dəfə azaldı, oldu 150 metr bölünsün saniyə. Tezliyi də təyin eləyək. Tezliyi də dəyişmədiyi üçün fərqi yoxdur, birinci mühitlə yaza bilərik. Onda yazırsınız, V bərabərdir, lambda nü. Yəni, 300 bərabərdir, lambda birinci mühitdə 4-dür vurulsun nü. Orada nünü təyin edirsiniz, nü bərabərdir, 300 bölünsün 4. 300-ü 4-ə bölmək 150-ni 2-yə, yəni 75 Hz eləyəcək. Deməli, tezliyimiz 75 Hz-dir, sürətimiz isə 150, doğru cavabımız oldu yebəndir. 12-ci sual. L nöqtəsindəki hidrostatik təzyiq P olarsa, K nöqtəsindəki hidrostatik təzyiqi hesablayın. Deməli, L nöqtəsindəki hidrostatik təzyiq nədir? Təzyiq skalar bir kəmiyyətdir. Yəni, buradakı təzyiq, H hündürlüyündəki təzyiq, Rho, J, H-dır, sıxlığı Rho, hündürlüyü H. Buradakı isə sıxlığı 2 Rho-dur, J hündürlüyü 2 H-dır. Yəni, bu ikisinin cəmi L nöqtəsindəki bizə təzyiqi verəcək. Onda L nöqtəsindəki təzyiq P deyiblər ona, o təzyiq P-dir. P bərabərdir bu ikisinin cəminə, yəni 3 Rho, J, H-a. Bəs K nöqtəsində nədir? Baxırıq biz bu hissəyə. Buradakı təzyiq 3 Rho, J, H-dır. Bəs buradakı təzyiq nədir? O da 3 Rho, J, H-dır. Onda K nöqtəsi yuxarıdan aşağıya doğru bütün təzyiqlərin cəmi olacaq. PK bərabərdir. Rho, J, H, üstə gəl 2 Rho, J, H, üstə gəl 3 Rho, J, H, üstə gəl 3 Rho, J, H. 3, 3, 3, 9 Rho, J, H. Əgər biz 3 Rho, J, H-a P demiş isə 9 Rho, J, H eləyəcək 3 P. Doğru cavabımız yebəndir. 13-cü sual. Kütləsi 6 kilogram olan tircik suyun səthində tarazlıqdadır. Tirciyin üzərinə hansı kütləli kürəcik qoyduqda o tamamilə suya batar. Birinci halda, gəlin bunun bölgülər eynidir. Ona görə bu V-dirsə, burada V-dir, burada V-dir. İlkin olaraq cismin, tirciyin sıxlığı ilə suyun sıxlığı arasındakı münasibətə bu tapaq. Bilirik ki, V batan bölünsün V cisim bərabərdir, Rho cisim bölünsün Rho mayidir. İndi batan hissəsinin həcmi, yəni onda Rho cisim bölünsün Rho mayə nəyə bərabər olacaq? Batan hissəsinin həcmi 2V, tam həcm 3V. V-lər getdi, qaldı, bərabərdir. Rho cisim bölünsün Rho mayə bərabərdir, 3-də 2-yə. Buradan təyin elədik ki, Rho mayə bərabərdir. 3 Rho cisim bölünsün 2-yə. Düz yazdıq mı? 3 Rho cisim bölünsün 2-yə. Bəli, bunu təyin elədik. Bunu əlimizdə saxlayırıq. İkinci halda, bu vəziyyətdə tarazlıqdadırsa, deməli, tirciyə, hansı ki V, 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 3V bölməli tirciyə, mərkəzindən aşağıya doğru təsir edir ona ağırlıq qüvvəsi. M, tircik, J. Mərkəzindən yuxarıya doğru ona təsir edir. Kənardan yazıram ki, ondan qarışmasın. Təsir edir Arximet qüvvəsi, tirciyə təsir edir və
Kürə formalı cismin ağırlığı var. Onu da fərqli bir rəngi ilə göstərək. Mərkəzdən aşağıya doğru buna da təsir eləyir. M kürə J. Kürənin bizdən kütləsini istəyir. Deməli, bu tarazlıqdadırsa, yuxarı baxan qüvvələrin cəmi, aşağı baxan qüvvələrin cəminə nə olmalıdır? Bərabər olmalıdır. Yazıram ki, Arximet qüvvəsi bərabərdir. M kürənin ağırlığı, üstə gəl, tircin ağırlığı. Bu ikisinin cəminə bərabər olmalıdır. Və buradan o tərəfi düsturları yerinə yazırıq. Tircik tamamilə suya batdığı üçün Arximet qüvvəsini açanda Rho maye, J, cismin həcmi 3V yazırıq, bərabərdir. Deməli, M kürə J olduğu kimi qalır, üstə gəl. Tircin kütləsini yerinə yazıram ki, tircin sıxlığı, yəni bu yolu bayaq cismin sıxlığı demişdik, tircin sıxlığı vurulsun, tircin həcmi, yəni o da 3V-dir, vurulsun J. Mayenin sıxlığının yeri burada yazacağım ki, 3 rod tircik bölünsün 2. Bu ifadəni gətir burada yenə nəzərə al. Onda olacaq, deməli, hər tərəfdən biz J-ləri ixtisar eləyək. J-lər hər tərəfdən getdi. Qaldı ki, Rho M 3V. Yəni, Rho M-in də yerinə yazıram ki, 3 Rho tircik bölünsün 2 vur 3V bərabərdir. M kürəciyin kütləsi üstə gəl. 3 Rho tircik V. 9 bölü 2 sol tərəfdədir. İndi ifadə eləyəcək. Deməli, nə isə səhv yazmadıq ki, 2 məxrəsdədir, xeyr. Deməli, 9 tircin sıxlığı V bölünsün 2. Bundan çıxırıq 3 tircin sıxlığı V bərabərdir M kürənin kütləsinə. Bunu burada saxlayaq. Digər tərəfdən də biz bilirik ki, tircin kütləsi nəyə bərabərdir? M tircin kütləsi bərabərdir. Tircin sıxlığı, buranın ümumi həcmi 3V. Onu da verib daha bizə neçədir? 6-dır. Yəni, onda Rho tircik vurulsun V hası nəyə bərabər olacaq? 6-nı bölücə 2. Rho tircik vurulsun V hasilinə gətirib bu tənlikdə, harada onu görürəmsə, onu yerinə yazıram 2. İkilər ixtisar gedir burada. Qaldı 9 sıxılsın. 6 bərabərdir. M kürəcik. Deməli, kürəciyin kütləsi nə imiş? 3 kilogram imiş. Doğru cavabımız B bəndi. Qablarda bərabər 14-cü sual. Qablarda bərabər temperaturlu eyni növ ideal qaz var. Hər iki kranı açdıqdan sonra qərarlaşmış təzyiqi hesablayın. Biz Dalton düsturunu bilirik. Yəni P qərarlaşmış təzyiq bərabərdir. 30 vurulsun 2V. 30 vurulsun 2V. Düstur belə idi. P qərarlaşmış təzyiq bərabərdir. P1, V1. Üstə gəl P2, V2. Üstə gəl P3, V3. Böl. V1, üstə gəl V2, üstə gəl V3. Deyə yazaq. Bu olsun P1, həzmi olsun V1. Bu olsun P2, həcmi olsun V2. Bu da olsun P3, həcmi olsun V3. İndi ifadələri yerinə yazaq. 30 vurulsun 2V, üstə gəl. 10 vurulsun V, üstə gəl. 20 vurulsun 2V, o deyilir 40V. Bölünsün həcmlərin cəmi 2V, V, 2V. 5V elədi mi? Etdi. Deməli, 30-u 2-yə vuranda 60, 70, 110 bölünsün 5. 110-u 5-ə böləndə neçə eləyir? 22 kilopaskal. Kilopaskalına yazsaq 22 kilopaskal, yəni yebən. 14-cü sual. Bu 14-cü sual idi. 15-ci sual. Verilmiş kütləli ideal qazın təzyiqinin həcmindən asılı qrafiki verilmişdir. Bir nöqtəsində sistemin temperaturu 100 Kelvindir. 100 Kelvindir. Digər nöqtələrdə uyğun temperaturları müəyyən edək. 1-2 prosesi nəyə perpendikulyardır? Təzyiqə, deməli proses izobardır. İzobar həcm artır, izobar genişlənmədir. İzobar prosesdə həcmlə
temperatur düz mütənasibdir. Onda belə çıxır ki, V0-dan 2V0-a həcm 2 dəfə artırsa, temperatur da 2 dəfə artmalıdır. Yəni 100-dürsə olacaq 200 Kelvin. Digər tərəfdən 2-3 əyrisi, 2-3 əyrisi izoterm əyrisidir. İzoterm əyrisidir. Çünki fikir verin, təzyiq 2-dən 3-ə gələndə təzyiq 3 dəfə azalıb. Amma əvəzində həcim 3 dəfə nədir? Artdı. Deməli bu izotermik prosesdir. İzotermik prosesdə temperatur dəyişmir. Yəni deməli 200 Kelvin idisə 2-də burada da olmalı 200 Kelvin. Temperatur dəyişmədi. Sonra 3-4 prosesi, 3-4 prosesi nəyə perpendikulyardır həcmə? Deməli izoxar prosesdir. İzoxar prosesdə təzyiqlə temperatur düz mütənasibdir. 3-dən 4-ə gedəndə P0-dan 2P0-a təzyiq 2 dəfə artdığı üçün temperatur da 2 dəfə artacaq, olacaq 400 Kelvin. Deməli 2 nöqtəsində 200, 3 nöqtəsində 200, 4 nöqtəsində 400. Doğru cavabımız A bəndi. Növbəti 16-cı sual. Diaqramın hansı hissələri verilmiş kütləli ideal qazın istilik miqdarı almasına uyğundur? Cisim istilik miqdarı alırsa Q sıfırdan böyükdür və istilik miqdarı alanda cismin temperaturu və yaxud da ki, məsələn, birinci hissəyə baxırıq, AB prosesi. AB prosesi nədir? İzotermik genişlənmə. Durduq yerə porşen niyə görə genişlənsin? Çünki kənardan xaricdən istilik miqdarı aldı. Xaricdən aldığı istilik miqdarının hesabına qaz iş görür və temperatur dəyişmir, porşen yuxarı qalxır, genişlənir. Çünki xaricdən istilik miqdarı alır. İstilik miqdarı alır, porşen genişlənir, həcm artır. Yəni A-da qaz genişlənir, həcm artır. A-dan B-yə istilik miqdarı almış olur. Sonra BC prosesi. BC prosesi izoxar qızmadır. İzoxar qızma həcm sabitdir, temperatur artır. Niyə temperatur artır? Çünki istilik miqdarı alır kənardan, Q sıfırdan böyükdür. Sonra CA prosesi də yenə CA prosesi izobar prosesdir. İzobar prosesdə həcm azalır, temperatur azalır. Bu artıq istilik miqdarı verir. İstilik miqdarı almır. Bizə istilik miqdarının almasına uyğundur deyir. Doğru cavab AB və BC. Yəni A bəndi. 17-ci sual. Əslində 17-ci sual maraqlı sualdır. Baxaq. Həcmi 50 kub metr olan otaqda V bərabərdir 50 kub metr olan otaqda mütləq rütubət 4.8 qram bölünsün kub metrdir. Yəni rho bərabərdir 4.8 qram bölünsün kub metrdir. Nisbi rütubət isə 40%-dir. Yəni Fi1 bərabərdir 40%. Nə qədər su buxarlandıqdan sonra nisbi rütubət 50% olar. Yəni, Fi2 bərabərdir 50% olması üçün nə qədər su buxarlandırmaq lazımdır? M bərabərdir su. Delta M desək daha yaxşı olar. Yəni, əvvəl nə idi, sonra nə oldu, onları çıxacaq nə qədər su buxarlandı. Birinci, təyin edək ki, hal-hazırda otaqda 50% olmamış. 40% olanda nisbi rütubət, hal-hazırda otaqda kütlə nə qədərdir? Buxarın kütləsi nə qədər? M bərabərdir rho V. Yəni, M bərabərdir, rho 4.8 qram bölü kub metr, vur 50. Elədi nə qədər? 48 vurulsun 5. 48 5-ə vuranda 240 qram. Digər tərəfdən, bu bizim birinci halda otaqda olan kütləmizdir. M1 yazıq buna. Daha sonra temperatur dəyişmədiyi üçün sabit temperaturda, yəni doymuş su buxarının sıxlığı da dəyişməyəcək. Biz ilk öncə doymuş su buxarının sıxlığını təyin edək. Fi1 bərabərdir rho bölünsün rho 0 vurulsun 100%. Yəni yazırıq ki 0.4 bərabərdir. Rho-nu verib də bizə 4.8 bölünsün rho 0. Rho 0 niyə tapırıq? Rho 0 sabitdir da. Temperatur dəyişmir. Rho 0 bərabərdir 4.8 bölü 0.4.
4.8 böl 0.4. Bu da 48 böl 4. O da səhv etmədimsə 12 elədi. 12 qram bölünsün kub metr. İndi bundan istifadə eləyək. Həmin deməli 50% olanda mütləq rütubəti təyin eləyək. Yəni Φ2 bərabərdir. Ρ2 bölünsün Ρ0 vurulsun 100%. Görək bu səfər mütləq rütubət nə oldu. Yəni 0.5 bərabərdir. Ρ2 bölünsün. Ρ0 almışıq. 12-dir. Yerinə yazaq bura. 12. Onda aldıq ki oradan Ρ2 nəyə bərabərdir? 6 qram bölünsün kub metr. İndi hal hazır ki, yəni 50% olanda kütləni təyin edək. M2 bərabərdir. Ρ2 vurulsun V. Otağın həcmi dəyişmədi. Ρ2 6-dır. Otağın həcmi də 50-dir. 6-nı 50-yə vuranda elədi 300 qram. Əvvəl nə qədər idi? 240 qram. İndi nə qədər oldu? 300 qram. Deməli, otağa nə qədər kütlə əlavə olundu buxar kütləsi? M2 çıxılsın, M1 qədər. Yəni, 300-dən çıx 240-ın elədi 60 qram su buxarlandırmaq lazımdır. Doğru cavabımız A bəndi. Əvvəl 240 qram idi, sonra oldu 300 qram. Nisbi rütubət 50% artdı. Neçə, nə qədər otaqdakı kütlə, nə qədər su buxarlandırmaq lazımdır? Əvvəl 240 idi, indi 300 idi. Deməli, 60 qram otağa su buxarlandırıldı. 18-ci sual. Eyni materialdan hazırlanmış. Yəni, burada müəllif demək istəyir ki, Young modulları eynidir. Cisimlər verilmişdir. Bir cismin sərtliyi 10-dur. Birinci cismin sərtliyi üçün, ümumiyyətlə, sərtliyin düsturu K bərabərdir. YS bölünsün L0. L0 başlanğıcı uzunluğu, S-dəki sətin sayısını onu belə yaza bilək. Y sətin sayısı dairə olduğu üçün PR kvadrat bölünsün L0. Onda birinci K üçün nə yazıram? 10 nəyə bərabərdir? 10 bərabərdir. Y vurulsun P, R-in kvadratı böl, başlanğıc uzunluq L. Sonra deyir ki, ikincisinin sərtinin nəyə bərabərdir? İkinci sərtinə K2 deyək. Yenə Young modulu Y, P, 3-ün 3 R-in kvadratı. 9 R-in kvadratı böl, başlanğıc uzunluq 2 L. Bunu da tərəf-tərəfə böl. 10 bölünsün K2 bərabərdir. Y, P, R kvadrat böl L. İkinci kəsir tərs çevir. 2 L, Y, P, 9 R-in kvadratı. R kvadratlar gedir, Y'lər gedir, P'lər gedir, L'lər gedir, qalır 2. 2 bölü 9. Oradan da K2-ni təyin edirsiniz. K2 bərabərdir 90 bölünsün 2. Yəni 45 kN bölünsün metr. Doğru cavabımız A bəndi. Kütləsi 0.5 kilogram olan kerosini yandırdıqda M kerosin bərabərdir 0.5 kilogram. Qaynama temperaturunda götürülmüş nə qədər kütləli suyu buxara çevirmək olar? Deməli, birinin yanma siliyi, o birisinin buxarlanma siliyə çevriləcək. Yəni, Q kerosinin yanması o birisinin, yəni suyun buxarlanmasına sərf olunacaq. Yəni, M su vur L su. Bu da 46'dır. 46 vur. Hər ikisi megazolla deyənə megalar yazmadım. 46 vurulsun M kerosin 0.5'dir. Bərabərdir. M su vurulsun 2.3. Bu elədi. Bunu belə yazaq da. M su vurulsun 23/10^-1. Burada onsuz da 23 eləyir. 23 bərabərdir. 23/10^-1 vur M su. 23-lər gedir. Qaldı. Suyun kütləsi bərabərdir 10 kilogram. Yəni D bəndi. 20-ci sual. Çevrə üzərində nöqtəvi müsbət Q və mənfi Q yükləri şəkildəki kimi simmetrik olaraq yerləşdirilmişdir. Çevrənin mərkəzində bir yükün yaratdığı sahənin intensivliyinin modulu Y-dir. Bütün yüklərin yekun intensivliyini hesablayın. Baxın. Bu mənfi, sadəcə birini göstərəcəm müsbətlər üçün.
Bu müsbət Q'dur, bu da müsbət Q'dur. Onların mərkəzdə yaratdığı nə olacaq? Baxın, bunun mərkəzdə yaratdığı, buna gəlin 1 deyək, buna 2 deyək. Birincinin mərkəzdə yaratdığı özündən xaricə doğru çıxır Y1, məsafə eyni, yük modulları eyni. O birisi də çıxır yuxarı Y2. Deməli, bunlar bir-birini götürdü, 0 oldu. Burada intensivlik olmadı. Deməli, eyni yüklərin mərkəzdə yaratdığı elektrik sahəsi 0 olacaq. Belə çıxır ki, bax, bu müsbətlərin və bu mənfilərin mərkəzdə yaratdığı elektrik sahəsi intensivliyi 0. Bir-birini sıfırladı. Qaldı o digər müsbət və mənfilər. Gəlin onlara baxaq. Mənfinin mərkəzdə yaratdığı özünə daxil olacaq. Buna deyərik Y. Müsbətin mərkəzdə yaratdığı özündən xaricə doğru çıxacaq. Bax, bax, belə gəlir. Özündən xaricə doğru çıxır. Bu da Y. Deməli, yekun olaraq yuxarı doğru 2Y-dir. İndi bu birisilərə baxaq. Rəngi dəyişək. Bu mənfi Q-nün mərkəzdə yaratdığı özünə daxil olur Y qədər. Müsbət Q-nün özündən xaricə doğru çıxır Y qədər. Fikir verirsə, vektorlar belə oldu. Yuxarı doğru 2Y, sağa doğru 2Y. Olan əvəzləyicisi nə olacaq? Y əvəzləyici 2√2. Yəni, Y əvəzləyici bərabərdir. 2Y√2. 2√2 Y, yəni A bəndi. (21-ci sual) Kübür bərabərdir Q yükündən 3 el məsafədə yerləşən. Burada bir kübür yükü var. Bundan da deyək ki, 3 el məsafədə R məsafəsində bir dənə Q2 yükü var. Və bu mənfidir. Mənfi 2Q. Bu da Q qədər. Məsafəyə gətirdikdə elektrik sahəsinin gördüyü işi təyin edin. Elektrik sahəsinin gördüyü iş A bərabərdir K, Q1, Q2, 1 bölü R1, çıx, 1 bölü R2 ilə təyin olunur. İndi yazıq A bərabərdir Q vurulsun mənfi 2Q. Mənfi K, 2Q'nun kvadratı vur, 1 bölünsün R1, əvvəl hansı məsafədə idi? 3R məsafəsində idi. Yəni 1 bölünsün 3R. Çıx, 1 bölünsün, sonra hara gətirildi? R məsafəsinə gətirildi. R. Buranı hesablayaq. Ortaq məxrəc 3R. 1 çıxılsın 3, mənfi 2. Qabaqda da 1 mənfi var, onda onlar gedəcək. Olacaq nə? 2KQ'nun kvadratı vur 2 böl 3R. Yəni, 4KQ kvadrat bölünsün 3R. Yəni, A bəndi. Növbəti 22-ci sual. Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan protonun impulsunu azaltdıqda onun trayektoriyasının əyriliyi radiusu necə dəyişir? Biz bilirik ki, maqnit sahəsinə 200 ədəd daxil olursa ona Lorentz qüvvəsi təsir eləyir. Yəni QVB bərabərdir və o da mərkəzə qaçma qüvvəsidir. Cismi çevrə üzrə hərəkət etdirir V kvadrat bölür. V-lərin biri ixtisar gedir. Bu qaldı. Onda P bölü R. Deməli, QB bərabərdir P bölü R. Oradan P-ni tap. QB R. Yəni, yük dəyişmir. Biznes maqnit sahəsi, induksiya dəyişmir. Əyrilik radiusu və dördüncü period. Radiusu oradan tap. R bərabərdir P bölü QB. Yəni, impulsu azaldıqda əyri radiusu azalacaq. Amma period nə eləməyəcək? Dəyişməyəcək. Niyə? Çünki biz oradan sürəti təyin eləsəydik, V üçün belə ifadə alardıq. QBR bölüm. Onda bu da bərabərdir 2PR bölünsün böyük T-yə. R-lər getdi, qaldı T bərabərdir. T bərabərdir. 2PM bölünsün QB. Göründüyü kimi, impulsdan asılı deyil period. Ona görə də period dəyişməz. Radius isə azalar. Doğru cavabımız A bəndi. 23-cü sual. Uyğunluğu müəyyən edin. Yükləndikdən sonra sabit cərəyan mənbəyindən ayrılmış kondensatorun deyir.
Onda yükümüz sabitdir, iki bərabərdir, konstant. Kainətə qalsa məsafəni artırdıqda, D-ni artırırıq. Deməli, A bəndi. Yük dəyişməz, A getdi 3-ə. Gərginlik. Deməli, yazırıq ki, gərginlik U bərabərdir, Q bölü C. O da Q bölünsün, epsilon, epsilon 0, S, D qalxır yuxarı. Məsafəni artırdığımız üçün gərginlik də artacaq. Yəni, gərginliyimiz B bəndi artar, getdi 1-ə. Sahənin intensivliyi yük dəyişmədiyi üçün deməli sistem mənbədən ayrılıbsa onda sahənin intensivliyi nə olacaq? Sahənin intensivliyi bərabərdir U bölü D. İndi fikir verin. Məsafəni D-ni artırırıq. Amma D nə qədər artdısa gərginlik də bir o qədər artdı. Məsələn bu 2 dəfə artdı, bu da 2 dəfə artdı. Getdi, intensivlik dəyişmədi konstant. Deməli intensivlik də C bəndi gedəcək, dəyişməzə. Elektrik tutumu C bərabərdir epsilon 0 S bölü D. D artdığından tutum azalacaq. D bəndi getdi 2-yə. Elektrik sahəsinin enerjisi enerji W bərabərdir Q kvadrat bölünsün 2C. Tutum azaldığına görə enerji artacaq. Doğru cavabımız enerji ilə tutum tərs mütənasib oldu. Doğru cavabımız Y getdi artar. Deməli 1BY 2D, 3AC, doğru cavabımız D bəndi. 24-cü sual. Sxemdə verilənlərə əsasən, R1 müqamətli lampada sərf olunan gücü hesablayın. Biz bilirik ki, R1 müqamətli lampadakı güc P1 bərabərdir, I1-in kvadratı vurulsun, R1 olacaq. İndi biz bir dənə R1 var. Bir dənə bizə maneçilik törədir. Birinci lampadan keçən cəryan şiddətini təyin eləmək. O da ümumi cəryan şiddətini təyin eləyək. Yəni, buradan keçən cəryan ümumi cəryan şiddətidir. O ümumi cəryan şiddət bərabər gərginlik bölünsün R3, yəni U3.6 bölünsün 1.8. Bura neçə eləyir? 2. 2 amper. Deməli, mənim əsas ana cəryanım, buradan gələn ana cəryanım 2 amperdir. Və bu qollara bölünməlidir. Müqamətlər üzrə tərs bölünməlidir. Məsələn, müqaməti çox olandan az cəryan keçər. Buradan 0.8 amper cəryan keçsə, aşağıdan da 1.2 amper cəryan keçməlidir. İndi görək gərginlər eynidirmi? 0.8 vur 3, 2.4. 1.2 vur 2, 2.4 düzdür. Deməli, oradan keçən gücüsü olacaq P1 bərabərdir. I1-in kvadratı 0.8 amper keçirdi oradan. Onu da birbaşa yazdım mən orada 0.8 və 1.2. Bu paralel birləşmədə gərginliklər bərabərdir deyənə. Siz bundan yoxlaya bilərsiniz. I1 bölü 2 bərabərdir. R2 bölünsün. R1 tərs mütənasibdir. Ona uyğun yuxarıdan 0.8, aşağıdan 1.2 keçir. Onda P1 bərabərdir. I1-in kvadratı, yəni 0.64 vur R1, yəni 3. O da nə qədər eləyir? 180.12. 192, 1.92 watt. Yəni C bəndi. 25-ci sual. Tranzistora aid olan təkliflərdən hansılar doğrudur? Bildiyimiz kimi, tranzistor emitter baza kollektordan ibarətdir və yarım keçiricidir. İş prinsipi PN keçidinə əsaslanır və zəif elektromaqnit rəqslərini gücləndirmək üçün istifadə olunur. İndi baxaq. Dəyişən cəyanı düzləndirmək üçün xeyir. İşıq selini ölçür xeyir. İş prinsipi PN əsaslanır düzdür. Zəif elektromaqnit rəqslərini gücləndirmək üçün istifadə olunur düzdür. Temperatur ölçmək üçün xeyir. 3-4 doğru cavabımız deyibəndir. Bunu nəzəriyyədən bilirik. 25-ci sual. Hansı ifadələr doğrudur? Sabit gərginlik mənbəyinə K açarı. Deməli, lampa və sarğac ardıcıl olaraq qoşulmuşdur. K açarını qapadıqda sarğacdan keçən maqnit seli aşağıdakıdan hansı doğrudur? Açarı bağladıq. Açarı bağlayanda oradan keçən cəryan şiddəti artır deyənə fi bərabərdir. Li düsturuna əsasən cəryan şiddəti artanda fi də artır. Yəni, sel artır, maqnit seli artır. Bir düzdür. Lampa dərhal közərir, xeyir. Çünki burada sarğac var, sarğac da öz-özünə induksiya yaranacaq. Və cəryanın artmasına əks təsir göstərəcək. Deməli, tədricən közələcək. 3 düzdür.
Öz-özünə induksiya cəryan dövrədəki cəryan istiqamətində axır, xeyir. Açar bağlayanda cəryan şiddəti güclənir deyənə, öz-özünə induksiya cəryanı dövrədəki cəryanın əksi istiqamətində yönələcək. Yəni 5. 1-3-5 doğru cavabımız Y-bənd. Cəryanlı sarğaca magnet nüfuzluğu 900 olan ferromagnet içlik daxil etdikdə magnet sahəsinin enerjisi necə dəyişir? Magnet sahəsinin enerjisi Li kvadrat bölünsün 2-dir. Və induktivliyin düsturu μ0n kvadratı s bölünsün l-dir. Görürük ki, mü əlavə eləyəndə 900 dəfə l 900 dəfə artır. L 900 dəfə artdısa, avtomatik olaraq enerji də neçə dəfə artır? 900 dəfə artır. Doğru cavabımız A bəndi. 20, 8, 8. Deməli, bir dəqiqə özür istəyirəm. Burada fi'nin konstant olduğunu verir. Buna bir daha baxaq. Deməli, induktivlik L bərabərdir mü, mü 0, n kvadratı S bölünsün L-dir. Mü qədər artırdıq deyənə induktivlik 900 dəfə neynədir? Artdı. İnduktivlik 900 dəfə artdısa, fi'nin sabit olan magnet sahəsi bərabərdir fi kvadratı bölü 2 L düsturumuz var. Onda biz bundan getməliyik. Fi'ni sabit verir. Bura sabitdirsə, induktivlik 900 dəfə artdısa, enerji 900 dəfə azalmalıdır. Az qalsın. Səhv etmişdik. 27 oldu B bəndi. 28. Rəqs konturlarında yaranan elektromagnet rəqslərinin tezlikləri arasında münasibəti təyin edin. Bilirik ki, Thomson düsturunun tərsi tezlikdir. Yəni, tezliyimizin düsturu mü bərabərdir 1 bölü 2 pi, 1 bölünsün kök altında L, S. İndi birincidə ardıcı birləşib. Ardıcı birləşdiyi üçün buranın ümumi tutumu S ümumi birinci halda bərabərdir C bölü 2 olur. İkincidə isə paralel birləşib. Buranın ümumi tutumu C2 bərabərdir 2C olur. Və ona uyğun tezlikləri yazırıq. Nü 1 bərabərdir 1 bölünsün 2pi, 1 bölünsün kök altında induktivlik 4 eldir, tutum da C bölünsün 2-dir. Yəni belə bir ifadə alınır. 1 bölünsün 2pi vur, 1 bölünsün kök altında 2 elsi. Digər tərəfdən, ikinci üçün nü 2 bərabərdir. 1 böl 2pi vur, 1 bölünsün kök altında induktivlik eldir, tutumu da 2C-dir. Göründüyü kimi, hər ikisinin tezlikləri bir-birinə bərabər oldu. Nü 1 bərabərdir, nü 2. Doğru cavabımız nü 1 bərabərdir, nü 2, yəni abən. Bir daha baxaq, bura səhv eləmədik. İnduktivlik 4 el, C bölü 2, 2 LC, 2C, 2 LC düzdür. Tezliklərimiz də bərabər. 29-cu sual. Verilənlərdən hansı vakumda işıq sürətlə yayılır? Vakumda işıq sürətlə yayılır beta şualanma və radio dalğalar. Biz bilirik ki, elektromagnet dalğası tezliyindən asılı olmadan istənilən elektromagnet dalğası vakumda işıq sürətlə yayılır. Səs dalğaları isə mexaniki dalğalar olduğu üçün onlar vakumda yayılmır. Yəni doğru cavabımız 1-3. 30-cu sual. Dəyişən cəryan dövrəsindəki elementlərə ardıcıl qoşulmuş ampermetrlərin göstərişləri uyğun olaraq elementlərə ardıcıl qoşulmuş. Yəni bu ampermetrlər ardıcıl qoşulmayıb. Sadəcə elementlər elə və C-yə ardıcıl qoşulublar. Ampermetrlə göstərişləri uyğun olaraq I1 bərabərdir 2, o da 1 amperdir. Dəyişən cəryanın periodunu 2 dəfə artırsaq, nə dəyişər? İndi fikir verin. Birincisi, periodu biz bilirik ki, 2 dəfə artıranda omega bərabərdir 2 pi bölünsün böyük T-yə əsasən. Bu 2 dəfə artırsa, tezlik 2 dəfə azalmalıdır. İndi təyin elədik ki, omega 2 dəfə azalır. Birinci hal. I1 bərabərdir U bölünsün. Hər ikisi paralel birləşdiyi üçün gərginlikləri eynidir. U bölünsün XL. O da bərabərdir. U bölünsün omega L. İndi baxın. Bu iki dəfə tezlik iki dəfə azaldığına görə dairəvi tezlik. Onda birinci də neyinəyəcək? İki dəfə artacaq. Məxrəc iki dəfə azaldığına görə kəsrin qiyməti iki dəfə artacaq. Əvvəl 1 amper idi. İndi iki dəfə artdı. Oldu I1 bərabərdir 2 amper. Yəni, B bəndi getdi birinciyə. İkinciyə baxırıq. I2 bərabərdir
U bölünsün xc, o da bərabərdir. U bölünsün 1 bölü omega c, yəni u omega c. Omega 2 dəfə azaldığına görə, yenə artıq yazdım. Omega 2 dəfə azaldığına görə, cərəyan da 2 dəfə azalacaq. Əvvəl 1 idi, indi 2 dəfə azaldı, oldu. 2 bərabərdir 1 bölü 2, yəni 0.5 amper. D bəndi getdi ikinciyə. Üçüncü maraqlıdır. Bəzən müdavimlər, müəllimlərin şəqabını hazırlaşanlar götürür ki, birləşmə paralel birləşmədir. O ikisindəki 1-2 cərəyan şiddətinin axması əsas cərəyana bərabərdir. Xeyr, belə deyil. Birində sarğas, birində tutumu C olan kondensatordur və biz bilirik ki, sarğas və kondensator da cərəyan şiddətləri fazaca əksdir. Yəni onda biz ümumi cərəyan şiddətini i ümumini, yəni A-nın ölçdüyü cərəyan şiddətini yazacaq ki, deməli i L, yəni i L1 çıxılsın. I, C, 2. Yəni, induktivliyi L olan sarğasdakı cəriyan şiddətindən çıxacaq kondensatordakı cəriyan şiddət. Niyə əks fazalarda rəqs edir? İnduktivliklə kondensator qoşulmuş dövrə. Onda bunlar 2 çıxılsın 0.5 elədi. I bərabərdir 1.5 amper. Buna da uyğun doğru cavabımız C bəndi də getdi bura. Doğru cavab 1B, 2D, 3C, yəni A bəndi. Maraqlı sual idi. 31-ci sual. Toplayıcı linzadan 2 cm məsafədə yerləşən cismin, yəni tez yazırıq, D bərabərdir 2 cm yerləşən cismin məfhumu xəyalı linzadan 2.5 cm məsafədə alınır. Baxın, toplayıcı linzadır, amma xəyal məfhumidir. F bərabərdir 2.5 cm. Xatırladaq ki, o nə zaman olur? Fokusla optik mərkəz arasında yerləşərsə cisim. Optik qüvvəni təyin edin. D bərabərdir 1 böl F'dir. O 1 böl F'dir, onsuz da 1 böl D çıxılsın 1 böl F'dir. Yadınızdadırsa toplayıcı linzada möfhumu xəyal alanda da 1 böl D üstə gəl 1 böl F yazmırdıq. Çıx 1 böl F. Dəyərləri yerinə yazıq. D bərabərdir 1 böl 2 çıx 1 böl 2.5 cm-nə yazıram. Axırda çevirəcəyik. Bərabərdir orta məxrəc 5. 2.5-dən 2-ni çıxanda 0.5 eləyir. Bu da eləyir 1 bölü 10 cm. O da eləyir 1 böl 0.1, yəni D bərabərdir 10 dioptriya. D, P, T, R. Yəni D bəndi. Növbəti sual, 32-ci sual. Mütləq sındırma əmsalları verilir. Hansı keçiddə tam daxili qayıtma hadisəsi baş verə bilər? Yoldaşlar, biz bilirik ki, tam daxili qayıtmanın baş verməsi üçün mütləq işıq şüası sındırma əmsalı böyük olan mühitdən kiçik olan mühitə keçməlidir. Ona görə N2 N1-dən böyükdür. Ya N2 keçidindən N1-ə getməlidir. 1.5 böyükdür 1.2-dən. Ya da ki N3 hər ikisindən böyükdür. Yəni N3-dən N1-ə və ya N3-dən N2-yə keçid eləməlidir. Doğru cavabımız 2-dən 1-ə, 3-dən 1-ə və 3-dən 2-yə. Yəni 2, 4, 6. B bəndi doğru cavab. 33-cü sual. Verilmiş diffraksiya qəfəsinin üzərinə, yəni periodu sabitdir, düşən işığın dalğa uzunluğu 2 dəfə artarsa, alınan spektrin maksimumlarının ən böyük tərtibi, yəni D sinus fi bərabərdir K lambdadır. Ən böyük tərtib olması üçün fi 90 dərəcə olmalıdır, bunu bilirik. Onda olur D bərabərdir K lambda, K bərabərdir D bölü lambda. Lambda dalğa uzunluğu 2 dəfə artarsa, onda K neyiniyər? 2 dəfə azalar. Doğru cavabımız 2 dəfə azalar. A bəndi. 34. Verilmiş metalı enerjisi 5 elektron volt olan fotonlarla şualandırdıq. Yazırıq. Y1 fotonun enerjisi bərabərdir 5 elektron volt. Qopan elektronların maksimal kinetik enerjisi Y-kinetik 1 bərabərdir 2 elektron volt oldu. Bu metalı Y2 foton enerjisi 4 elektron volt olan şualandırsaq fotonlarla, onda qopan elektronların maksimal kinetik enerjisi Y2 kinetik bərabərdir sual. Einstein tənliyi, birinci fotonun enerjisi nəyə sərf olunur? Çıxış işi üstə gəlinsin kinetik enerjinin maksimalına. Çıxış işini təyin edək. Fotonun enerjisi çıx kinetik enerji. Yəni
5 çıxılsın 2 bərabər 3 elektron volt. Bilirik ki, çıxışı dəyişmir. Katod dəyişmədiysə çıxışı dəyişmir. Onda ikinci halda foton enerjisi bərabərdir. Kinetik enerji üstə gəlinsin çıxışına sərf olunacaq yenə. 4 elektron volt bərabərdir. Kinetik enerji üstə gəlinsin çıxış için tapmışıq 3 yerinə yazırıq. 3 elektron volt. Onda kinetik enerjini alırıq. 4'dən 3'ün çıx. 1 elektron volt. Doğru cevabımız. Səhv yazmadıq ki bunu. Bir D bəndi doğru cevab düz. 35. Kompasın əqrəbi O nöqtəsindən keçən ox ətrafında sərbəst fırlana bilir. Əqrəbi şəkildəki kimi sabit magnetin sahəsinə yerləşdir. Sabit magnet sahəsi demir. Deyir, sabit magnetin sahəsinə yerləşdirdikdə əqrəb neçə dərəcə dönərək dayanıqlı tarazı halına gələcək. Baxın, əziz müəllimlər. N qütbündən çıxır, S-ə daxil olur. N qütbündən çıxır, induksiya vektorları S-ə daxil olur. Həmsinin də belə. N qütbündən çıxır, S-ə daxil olur. İndi fikir verin, kompasın olduğu nöqtədə induksiya vektoru hər nöqtədə o xətlərə toxunan olur mu? Olur. Yəni induksiya vektoru burada aşağı. Çünki aşağı gəlir xət. Onda induksiya vektoru istiqamətində də kompasın şimal qütbü olmalıdır. Yəni şimal qütbü N, S bura olmalıdır. Kompasın şimal qütbü mütləq induksiya vektoru istiqamətində yönəlməlidir. Və beləliklə bu tam əks tərəfə, yəni 180 dərəcə dönməlidir. Doğru cavabımız A bəndi. Yəni əvvəl belə idi. NS sonra B induksiya vektoru aşağı yönələn sahəyə gətirdik. Həmin dəqiqə çevrildi. N aşağı, S yuxarıya. Yəni bunun tərs çevrilməsi üçün bilirik ki 180 dərəcə dönməlidir. 36-cı sual. Hidrogen atomunun şüalanmasına aid keçidlər üçün uyğunluğu müəyyən eləyin. Ultrabənövşəyi şüalanma, görünən oblast, Balmer seyrasına keçid eləməlidir. İnfraqırmızı şüalanma. Bilirik ki, ultrabənövşəyi şüalanma infraqırmızı şüalanmadan tezliyi böyükdür. Burada da tezliyi böyük olan, yəni birinci keçidə gələn A ilə, fikir verin, A ilə C olacaqdır. Birinci enerji səviyyəsində keçid eləyənlər. Yəni, A ilə C gedəcək birinciyə. Birə A, C. Görünən işıq oblastı mütləq ikinci enerji səviyyəsində keçid eləməlidir. Burada ikinci enerji səviyyəsində bir B keçid eləyir, bir də Y keçid eləyir. B ilə Y-ni yazırıq 2-yə. Və nəticə bir dənə D bəndi qalır. D-də infraqırmızı şüalanmadır. 4-dən 3-ə keçid eləyir. Yəni infraqırmızı şüalanma fikir verirsiniz, xəttin uzunluğu nə qədər kiçik olarsa tezlik bir o qədər kiçik olar. İnfraqırmızı şüalanmada ən kiçik tezlikli, yəni burada verilənlərdən, bunlardan ən kiçik tezlikli elektromaqnit dalğasıdır. Oldu 1AC, 2BY, 3D bəndi. Bu adi bildiyimiz qayda kitablarında var. 1AC, 2BY, 3D doğru cavabımız B bəndi. 37-ci sual. İki müxtəlif elementin radioaktiv nüvələrinin sayının zamandan asılı qrafikləri verilmişdir. Elementlərin yarım çevrilmə periodlarının nisbətini təyin edin. Yarım çevrilmə periodu element əgər 12 vur 10 üzəri 6 saydadırsa, bax, fikir verin, birinci element 12 ildən sonra tam yarısına çevrilir. Tam yarısı sayına qədər azalır. Yəni, onsuz da buna sərf olunan zaman, yəni yarısına düşənə qədər sərf olunan zaman bu yarım çevrilmə periyoduydu. Ona görə birincinin yarım çevrilmə periodu elə 12 il olur. İkincinin yarım çevrilmə periyoduna baxırıq. Görürsünüz ki, ikinci 3 vurulsun 10 üzəri 6 sayı alana qədər 12 il keçir. Bu onun yarısı deyil. Ona görə də düsturumuz, yəni N bərabərdir 3 vur 10 üzəri 6 oldu. Başlanğıcda isə N0 bərabərdir 12 vur 10 üzəri 6 idi və T bərabərdir 12 il vaxtımız getdi. Tez periodu təyin eləyək. Düstur belədir. N bərabərdir. N0 vurulsun 2 üzəri mənfi T bölünsün. Böyük T. Yerinə yazaq. N 3 vur 10 üzəri 6 bərabərdir. 12 vur 10 üzəri 6 vur 2 vur 2 üzəri mənfi 12 bölünsün. Böyük T. İkisi T-ni yerinə 12 yazdıq. Buradan 10 üzəri 6-lar ixtisar gedir. 3-ə
3-12'yə böləndə 4-də 1 eləyir. 4-də 1-i də 2 üzəri mənfi 2 yazırsınız. Eləyir 2 üzəri mənfi 12 bölünsün t. Əsaslar eynidirsə, üstlər də eynidir. Onda 2 bərabərdir 12 bölünsün t. T bərabərdir 3. Yox, yox. 12-ni 2-yə böləndə 12 nəyə bölmüsən 2 eləyib 6. 6 il. Deməli ikincinin periodu oldu 6 il. T2 bərabərdir 6 il. Bunların nisbəti bizə verəcək 12 bölünsün 6, yəni 2. Doğru cavab A bəndi. 38. Ehlers-Venn diagramında neytron və foton üçün uyğunluğu müəyyən edin. Nüvənin tərkib hissəsindən biridir. Sərbəst halda atomun tərkibində foton yoxdur, amma neytron var. Bir getdi neytrona. Maqnit sahəsini meyil etmir. Heç birinin yükü olmadığı üçün maqnit sahəsini meyil etmir. İki hər ikisinə aiddir. Yüksüz zərrəcikdir hər ikisi. Nəzəriyyə suallar bunları bilirik. Sükunət kütləsinə malikdir. Neytron sükunət kütləsinə malikdir. Amma foton sükunət kütləsinə malik deyil. 5 getdi fotona. Elektromaqnit sahəsinin kvantıdır. Kvant sözü bildiksə bilirik ki, Einstein ona foton adı verib. Yəni 6 da getdi. Bura. Cavabımız oldu. 5-i kere yazdıq. Niyə? Sükunət kütləsinə malik deyil. 5-i bura səhv yazmışıq. Sükunət kütləsinə malikdir. Bura 4 yazmalıydıq. Deməli 1, 4, 2, 3, 5, 6. A bəndi. 39-cu sual. Fiziki kəmiyyətlərdən beynəlxalq sistemdə vahidləri və onların beynəlxalq sistemdə əsas vahidlərlə ifadələri arasında uyğunluğu müəyyən edin. Weber induktiv maqnit selinin vahididir. A getdi 2-yə. Volt elektrik hərəkət qüvvəsinin vahididir. B getdi 3-ə. Henry induktivliyin vahididir. C getdi 1-ə. Və birini tapmağımız kifayət edir ki, o birisinin yerini yazaq. Məsələn, Henry'ni bilirik ki, fi bərabərdir L idi. Oradan L nəyə bərabərdir? Fi böl İ-yə. Fini də yerinə yaz BS böl İ bərabərdir. B-nin də yerinə biz yaza bilərik də. Əgər buradan yazaq onu. F bərabərdir İ, B, L-disə, onda B bərabərdir F bölünsün İ, L. Fadan yerinə yazaq. Eləyir F bölün, F, S bölünsün, İ, L düşürmək rəzə. İ kvadratı L. Və salam. Bunu sadəcə açılışını yazmaq lazımdır. Onda L induktivliyin müqaməti eləyəcək. Qüvvə, Newtonun yerini yazırsınız. Kilogram vurulsun. Metr qabaqda bir dənə sahə var. Metrin kvadratı, metrin kubu bölünsün. Amperin kvadratı vur, saniyənin kvadratı vur, metr. Uzunluğun vahidi metr. Metrlərin biri ixtisar gedir. Qalır kilogram vur metrin kvadratı böl, amperin kvadratı, saniyənin kvadratı. Deməli, induktivlik Henry, induktivliyin vahidi oldu bu. Bu nədir? D bəndi. D bəndi getdi induktivliyə. Deməli, 1CD, 1CD, 2A, 3BY. Doğru cavab D bəndi. Və nəhayət sonuncu, 40-cı sualımız. Yaylarda yaranan elastiklik qüvvələrinin qiymətlərini hesablayın. Yaylar ardıcıq birləşdiyi üçün hər ikisində yaranan elastik qüvvələr bir-birinə bərabərdir. F1, F2 və o da ən nəhayətində 100 N ağırlığa bərabərdir. F1 bərabərdir, F2 də bərabərdir 100 N. Bunu biz nəzəriyyədən bilirik. Yaylar ardıcıq birləşəndə onlardakı qüvvələr bir-birinə bərabər olur. Doğru cavabımız Y bəndi.